Herkese selam, ben Ümit Mirzayev, kanalımıza hoş geldiniz. Günümüzde kompüterlerden, telefonlardan bizimle beraber az yaşlı uşaqlar da istifadə edirlər və bilirik ki, internetdə olan məlumatların hər biri faydalı deyil. Axtarmasaq belə, bəzən qarşımıza arzu olunmaz görüntülər çıxır, lazımsız reklamlar çıxır. Və yaxud əgər uşaqlar istifadə edirsə, düşünmədən, yəni dərk etmədən də hansısa lazımsız saytlara girə bilərlər. Bunun üçün valideyn nəzarəti funksiyalı tətbiqlərindən istifadə olunur və bunlar daha çox ödənişli olur. Bu gün sizə haqqında danışacağım tətbirin həm ödənişli, həm ödənişsiz versiyaları var. Biz bunu indi qrup test edəcəyik, ödənişsiz versiyası. Ödənişli versiya isə biraz büdcə uyğun deyil, biraz baha məbləğədir, ona da baxacaq. Necə qurulur, necə istifadə olunur? İlk öncə buna baxaq, tətbiqin adı Qustadio adlanır və bu saytdan yüklənib quraşdırılır. Burada tətbiq haqqında ümumi geniş məlumat var. Gördüyünüz bu əməliyyat sistemlərinin hər birində çalışır. Windows'da, Mac'da, Android, iOS əməliyyat sistemlərində və digər o qədər də çox istifadə eləmədiyimiz əməliyyat sistemlərində də istifadə olunur, dəstəkləyir. Burada qeyd olunur ki, siz övladınıza tam nəzarət edə bilərsiniz və aşağıdakı funksiyalar var. Burada həm proqramlar, həm kontent üzərində filtr tətbiq edir, nəzarətdə saxlayır, bütün əməliyyatları vaxt limiti təyin edə bilir, Android və iOS-da zəngləri və mesajları izləyə bilir. Ən lazımlı funksiyalardan biri bu yerini izləyir, uşağınız hal-hazırda harada yerləşir, xəritə üzərində. Üzərinə vursaq da burada ətrafı görə bilirik. Ancaq çox heyf ki, bu ancaq pullu versiyada aktivdir. Pulsuz versiyada bu dəstəklənmir. Tətbiqi yükləmək üçün produkt bölməsinə daxil oluruq. Buradan isə Go to Download bölməsini seçirik. Buradan uyğun əməliyyat sistemini seçirik. Biz bugün Windows'a quraşdıracağıq. Ancaq Android və iOS versiyalarını da quraşdıra bilərsiniz. Windows'u seçirik və yükləyirik. Online quraşdırmadır, yəni biz bunu astıqdan sonra bu faylları yükləyib quraşdıracaq. Burada təsdiqləyirik və yüklənir. Quraşdırıldıqda bizə belə bir bildiriş gəlir, əgər hansısa browser açıqdırsa, onu biz bağlamalıyıq. Biz hələlik bağlayıq. Quraşdırma bitdikdən sonra bizə iki seçim təqdim olunur. Bunun birincisi, mən bu stadiyoda yeniyəm, yəni qeydiyyat səhifəsinə yönləndirəcək burada. İkincisi isə artıq mənim hesabım var, onunla daxil olmaq istəyirəm, o seçimdir. Birincini seçib davam etsək, yəni mənim hal-hazırda qeydiyyatım oradan daxil olacam, ancaq qeydiyyat prosesi sadədir, ad, mail adres, mail adresin təsdiqi, parol, parolun təsdiqi və qeydiyyat bitir. Yəni, çətin və fərqli bir məlumat tələb olunur. Mən hesab var, hesabla daxil olacağım.
hesabımıza daxil olduqdan sonra yeni quraşdırmışıq biz bunu kompüterimizə. Onunca kompüterə bir ad verməyimizi istəyir. Kompüterin hal-hazırda öz markası görünür. Dəyişə də bilərsiniz. Uşağın, əgər uşaq istifadə edirsə, uşağın adını vermək istəyirsə, onu yaza bilərsiniz. Markasını da yaza bilərsiniz. Bu qədər də fərq eləmir. Gördüyünüz bu bölməni seçsək, işarələsək, proqramı cihazda tamamilə gizləyəcək, gizli rejimdə çalışacaq. Növbəti düyməsini seçirik. Və burada gəlir ki, bu cihazı kim istifadə edəcək? Mən öz adımı qeyd eləmişəm və onu seçirik. Gördüyünüz kimi bütün ayarlamalar bitdi. Finish seçirik. Quraşdırma tamamlandıqdan sonra proqram burada işarəsi gəlir. Üzərində sağ düyməni vururuq. Gördüyünüz gibi yuxarıda ən birinci bölmədə proqramın aktiv olduğunu göstərir. Əgər aktiv olmazsa, proqram çalışmazsa, kompüteri yenidən başladın və ondan sonra normal işləməyə başlayacaq. Ayarlamalara daxil olmaq istəyirsə, menüyə baxmaq istəyirsə, sağ düyməni seçib və gördüyünüz bu hissədə daxil oluruq. Və bizi web səhifəyə yönləndirir. Əgər hansısa browserdə tam funksional çalışa bilmirsə, həmin browseri bloklayır. Hal-hazırda Brave browseri blokladı və daxil olmadı. Biz Chrome-la davam edirik və yenidən daxil oluruz. Burada yenidən biz bu kompüteri yazdığımız üçün, yəni istifadəçi deyək ki, övladınız və yaxud hər hansı başqa bir kimsə bu ayarlamaları dəyişməsin deyə, dəyişənməsin, nəzarət sizdə olsun deyə biz burada yenidən daxil olmalıyıq öz hesabımıza. Login parolu yadda saxlamayın. Bəli, proqramın əsas səhifəsinə biz daxil olduq. Burada yazılıb ki, free plan, yəni bu pulsuz versiyadır. Burada isə premiuma keçid eləyə bilərsiniz. Burada aktiv olduğunu göstərir. Hal-hazırda altda yazılıb gördüyünüz kimi aktiv. Bu bölmədə isə plus işarəsini seçərək biz digər bir uşağı əlavə eləyə bilərik, övladınızı. Ancaq bu ödənişli versiyaya aiddir. Təəssüf ki, ödənişsiz versiyada ancaq bir cihaza nəzarət eləyə bilirsiniz. Bir neçə kompüterdə və yaxud telefonda fərq eləmir, stadion quraşdırmaq istəyirsinizsə, bunun üçün ödəniş edəmiz. Ödəniş demişkən, biz premium bölməsinə daxil olaq görək neçədir. Burada qiymətlər həddindən artıq bahadır, dollarla olduğu üçün bizim yəni valyuta qarşısında bu biraz məbləğ yuxarı görünür. İstəyən olsa təbii ki seçə bilər. Burada 5 cihazda 55 dollara, 10 cihazda 97 dollara, 15 cihazda isə 138 dollara başa gəlir. Bundan istifadə eləmək bütün funksiyalarından və bu 1 illik ödənişdir. 2 illik ödənişə seçdikdə isə burada 25% indirim edir, ancaq yenə də məbləğ yuxarı görünür. Devices bölməsinə daxil oluruq. Gördüyünüz kimi burada qorunur yazılıb, üzərinə daxil oluruq. Bu bölmədə Hide Custodio, yəni stadionu gizlət, quraşdırma tamamlandıqda da bu bizə seçim olaraq gəlmişdir. Buradan seçim eləyə bilirik. Burada account bölməsində bizim qeydiyyat məlumatlarımız var, dəyişə bilərik. Bu hissədə bildirişlər biz aktiv edə bilərik. Günlük və həftəlik bildirişlər bizə gəlsin, yəni istifadə haqqında bütün məlumatlar. Ki, yəni istifadəçi hara daxil olub, hansı saytlara daxil olub, biz onu harada görə bilirik, onu buradan daxil oluruq.
Ve gördüğünüz gibi burada aktif olduğu bize gösterilir. Burada kaydalar bölmesine çeşit eləyirik ve hansının pullu, hansının pulsuz olduğu bu daha aydın burada bize görünür. Web filter, yani internette ümumi bütün aktarışlar, bütün istifadənin filtri aktivdir. Pulsuzda da, pulluda da. Burada limitlerin təyin olmasına istifadə edə bilirik pulsuz. Location bölmesinde premium yazısı görürük, yani bu ödənişdirik. Xəritə üzərində harada olduğunu görmək istəyirsə, telefona quraşdırmışsınızsa, onun için ödəniş eləməlisiniz. Burada uşağınız sizə signal göndərə bilər, təhlükədə olduğunu düşünürsə, bu da pulludur. Oyunlara və proqramlara nəzarət pulludur. Bu bölmədə təyin elədiyiniz vaxtlarda istifadənin dayandırılması pulsuz istifadə edə bilirik. Zənglərə və mesajlara telefonda nəzarət pulludur və YouTube-un axtarışlarına, YouTube-dakı fəaliyyətlərin izlənməsi, bu da ödənişdir. Əsas lazım olan funksiyalar demək olar ki, aktivdir, limitin təyin olunması, ümumi filter. Bunlara daxil olsaq, biz burada kateqoriyalar görürük, təhsil, əyləncə, axtarışlar, xəbərlər, idman. Ve gördüğünüz bir çox bu kimi normal kateqoriyalar aktivdir. Ancaq yenə də istəyirsə ki, bu kateqoriyadan olan məzmunları uşağınız görməsin. Deyək ki, misal üçün, əyləncə mövzusunda istəmirsiniz görsün. Bu üç nöqtəyə daxil olaraq bloku seçirsiniz və həmin kateqoriyada bloklanmış olur. Aşağıda isə arz olunmaz görüntülər, pornografik məzmunlar, silahlar, içki, tütün kimi görüntülər, şiddət kimi görüntüləri yəni olan saytlar, məzmunlar avtomatik bloklanır, özündə seçilir. Bu ümumi özündə olan yəni qaydalardır, filterin ümumi ayarlarıdır. Buradan website bölməsinə keçsək, konkret yazdığınız saytı da bloklaya bilərsiniz. Elə bir sayt var ki, istəmirsiniz o sayta girsin, bura əlavə eləyə bilərsiniz. İstədiyiniz saytın adını yazıb, onu bloklayıb və yaxud icazə verə bilərsiniz və yaxud bu bölmədə, alertin yazılan bölmədə isə həmin saytı daxil olanda sizə bildiriş gəlsin, bunu seçə bilərsiniz. Yoxlamaq üçün aktiv olub-olmadığını test eləmək üçün hal-hazırda arama bölməsinə keçək, ümumi Google axtarışlarına və bura bir axtarış yazaq, misal üçün porno yazaq. Və gördüyünüz kimi heç bir nəticə ilə biz rastlaşmadıq, heç bir nəticə burada qarşımıza çıxmadı. Göstərmək üçün bir daha daxil olaq Google-a. Google axtarışında axtarırıq. Və gördüyünüz kimi heç bir nəticə çıxmadı, heç bir məzmun bizim qarşımıza çıxmadı, heç bir şəkildə istifadə oluna bilmədi. Başqa bir sayta daxil olaq, misal üçün e-Govaz. Bu sayta daxil oldu, normal formada istifadə oluna bilər. YouTube-a daxil olaq. Bloklanan kateqoriyada olmayan saytlarla maniyyəsiz istifadə edə bilirsiniz. Əvvəlki qaydada ya da ya övladınız. Amma bloklanmış kateqoriyaya aid olan saytları heç bir halda açmaq mümkün deyil. Normal şəkildə bloklayın. Siz bu bir valideyn olaraq, yəni hara övladınızın girməyə cəhd etdiyini, hara girmək istədiyini burada görə bilirsiniz. Timeline bölməsinə biz gəlsək və bir az əvvəl e-Govaza daxil olduq, gördük, YouTube-a daxil olduq və burada bayaq porno kəlməsini axtardığını siz artıq görə bilirsiniz. Bununla da siz nəzarət eləyə bilirsiniz ki, övladınız nəyə baxmaq istəyir, nəyə maraq göstərir və bu onun üçün zərərlidirmi, yoxsa baxa bilər. Bugünlük bu qədər. Biz bugün faydalı bir tətbiq olan bu studio tətbiqi haqqında
danışdıq. Pulsuz versiyada limitli funksiyalarla da olsa işimizə yarayır, istifadə eləyə bilərik ödəniş etmədən. Ancaq ödəniş etsək də biraz əvvəl saydığım daha çox lazımlı funksiyalardan biz istifadə eləyə bilirik. Video əgər işinizə yaradsa, videonu bəyəndisə, kanala abunə olmağı və daha çox izləyici çatması üçün paylaşmağı unutmayın.